Oğuz rayonunda yol qəzası baş verib. Reportun şimal-qərb bürosunun məlumatına görə, hadisə bugün axşam saatlarında Yevlax-Xaldan Oğuz avtomobil yolunun rayonun Kərimli kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, VAZ-21011 markalı avtomobil idarəetmədən çıxaraq yol kənarındakı ağaca çırpılıb. Nəticədə nəqliyyat vasitəsinin sürücüsü 1994-cü il təvəllüdlü Teymur Əmiraslanoğlu Ağayev və sərnişini 1971-ci il təvəllüdlü Habil İdrisoğlu Babayev müxtəlif dərəcəli bədən xəsarətləri ilə Oğuz rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Faktla bağlı araşdırma aparılır.